Bir daha salam, sizi və tamaşaçıları salamlayıram. Sizin də qeyd etdiyiniz kimi artıq yanğın söndürülüb və biz yanğının başladığı nöqtədəyik. Nərimanov rayonundakı metro stansiyanın yaxınlığında yerləşən Metro City ticarət mərkəzində 300 kvadrat metrə yaxın bir ərazi tamamilə yanıb və burada yanğın başlayanda bura qapalı olduğundan, bağlı olduğundan və işçilərin olmadığından, ümumiyyətlə burada heç kimin olmadığından əraziyə daxil olmaq mümkün olmayıb və burada tamamilə hər şey yanıb. Və o qeyd olunur ki, bura indi mən dam örtüyünü göstərmək istəyirəm. Bir dam örtüyü altında tikilib buradakı dükanlar və məhz bu səbəbdən yanğın tez bir zamanda alışıb və belə deyək, çox ərazini əhatə edib. Bir dəqiqə icazə verin. Və onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə Metro City ticarət mərkəzindən başlayan yanğın ətraf ərazilərə də keçib və ətraf dükanlara da ziyan dəyib. Yaxınlıqdakı kafelərə və ictimai yaşayış obyektlərinə, dükanlara, indi mən bu mənzərəni də göstərmək istəyirəm. Hazırda artıq burada təmizlik işləri də bitib və artıq sahibkarlar, dükanların sahibləri öz ərazilərinə, yəni öz dükanlarına yaxınlaşıb baxırlar. Baxın, bu fonunda dayandığım kafe olub və kafe tamamilə yanıb. Biraz da yaxına gələk. Hələ də aidiyyatı qurumlar burada xidmət göstərirlər, amma demək olar ki, ətraf ərazilərdəki dükanlar, yəni yaxınlıqda yerləşən dükanlar tamamilə yanıb, təmizlik işləri gördüyünüz kimi həyata keçirilir. Hətta elə sahibkarlar var ki, heç nə çıxarda bilməyiblər dükanlardan. İndi biz yaxına da gedə bilərik hətta. Operatordan xahiş edin, biraz yaxına gəlsin. Ətraf dükanlardakı mənzərəni göstərmək istəyirəm. İcazə verin. Bu, Metro City ticarət mərkəzinin arxasında yerləşən dükandır. Bu dükana da ciddi ziyan dəyib. Ümumiyyətlə, dam örtüyü bütün sudur və içərdəki əşyaları da ziyan dəyib. Amma tam olaraq yanğının lokallaşdırıldığı bir məkanı da göstərmək istəyirəm. Bir neçə saat bundan əvvəl biz canlı bağlantıda bu ərazidən tüstü çıxdığını göstərirdik və adiyyatı bunlar məhz burada xidmət göstərirdilər. Çünki burada dam örtüyü bir dam örtüyü altında və tez yanan, alışan bir materialdan hazırlandığı üçün məhz bu vəziyyətə düşüb və hələ də burada Fövqəladə Hallar Nazirliyinin əməkdaşları xidmət göstərir. Bu mənzərəni də göstərək. Və onu qeyd etmək istəyirəm ki, hələ də sahibkarlar, dükan sahibləri öz dükanlarından əşyaları çıxartmağa cəhdlər göstərirlər. Amma bizim müsahibəmiz var, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəis müavini Novruz Əkbərov Azərbaycan televiziyasına açıqlama verib, rejissorumuzdan xahiş edək, həmin o müsahibəni təqdim etsin, buyurun. Çox ehtimal ki, ərazidə elektrik təsərrüfatının vəziyyətinə baxdıqda ehtimal etmək olar ki, elektrik təsərrüfatından baş vermə ehtimalı daha yüksəkdir. Siz içəridə fikir verirsiniz, kabellər necə pərakəndə halda çəkilib. Çox ehtimal ki, indi hal-hazırda təhqiqat qrupunun araşdırmasına sonra müəyyən olunacaqdır, nədən baş verir. Çünki bunlar laborator analizləri, laboratoriyada sınaq aparmış müşahidələr nəticəsində müəyyən olunur. Qəsdən yandırmadımı, elektrik təsərrüfatındandırmı, qaz təsərrüfatı? O təxminən, o tədqiqat dediyiniz müddət nə qədərdir? Baxır prosesə, kül nümunələri təqdim eləyir, olunur, kabellər təqdim olunur, sınaq qurularında yoxlanılır, onların müqaviməti, kabellərin uzluq hissələri, onlarda olan qısa qapanmaların ehtimalları, müxtəlif yerlərdən götürmək nümunələr baş verir. Çox ehtimal ki, 10 günə, bir həftə müəyyən olunur. Bəs alovun tez bir zamanda yayılmasından danışırıq. Yayılmasına səbəb olmuş ki, obyektlər bir dam altında tikilmişdir. Araç kəsmələr yanğına qarşı sədlər olmamışdır. Yanğında əsasən burada ilk yanan materiallardır. Yanğın yükü həddən artıq yuxarıdır və bu səbəblər də yanğının sürətli yayılmasına şərait yaratmışdır. Təşəkkür edirik Vəfaya, ətraflı məlumata görə.